Üstə gələk, axırda 80-ə də əl dəyməyəcəm. Söhbət çünki 80 santimetr kubdan gedir. Deməli, bu da bizə 10680 cavabını verəcək. Yəni, düzgün cavab olacaq 10000, deməli, daha doğrusu, burada 6000, 16080 cavabı olacaq. 10000 üstə gələk, 6000 üstə gələk, 80, 16000, deməli, 80 santimetr kub cavabı alacaq. Yəni, həcmdən də deməli, santimetr, desimetrə getməyi sizə göstərdim, metr kubdan. Burada 1000 əlaqə oldu. İndi bir daha baxaq, bax, deməli, uzunluqda 10-10 əlaqə getdi, əlaqəni göstərdim. Hektarda fikir verək, 100 gedir. Niyə görə 100 gedir? Onun kvadratı 100. Elə yadda saxlayın. Həcmdə 1000-1000 gedir. Onun kubu 1000. Artıq burada 1000-1000 əlaqə olur. Həcmdə bir şey də bilin, desimetr kub litrə bərabərdir. İnşallah bir də deməli, bir də bu uzunluq ölçü vadilərindən başqa çəki vadiləri də var. Çəki vadiləri haqqında da informasiya verim ki, sizə biləsiniz. Deməli, çəkidə əsas nəyi bilin? Deməli, çəki vahidləri də yazıram bura. Dördüncü kimi yaza bilərik, çəki vahidləri. Deməli, yadda saxlayın. Deməli, bir tonumuz 10 setnerdir. Bunu yadda saxlayın. Deməli, setnerdən kiloqrama gələndə, bax, bunu da həmin əlaqəli yaza bilərik. Baxın, yazaq, deməli, bir ton, buradan setner yazaq, indi əlaqəm verəcəm. Buradan yazaq, deməli, kiloqram, buradan qram, hətta buradan milliqram da yaza bilərik, milliqram. Milliqram da yaza bilərik. İndi baxaq, bir tondan setnerə 10-dur, bir ton 10 setnerdir. Setnerdən kiloqrama 100-dür, bir setner 100 kiloqramdır. Kiloqramdan qrama 1000-dir. Qramdan milliqrama 1000-dir. Deməli, bir tonumuz 10 setnerdir. Bir tonumuz, deməli, 100 ilə 10-un yan-yana yazanda 1000 olur. Yəni, 1-in yanında 3-0 yazanda 1000 kiloqram olur. Bir tonu qrama çevirsə, 3 buradan, 2 buradan, 1 buradan, 6-0 olur. Bir setner 100 kiloqramdır, 1 kiloqram 1000 qramdır, 1 qram 1 milliqramdır. Məsələn, tutaq ki, bir ton deyib, deməli, neçə qramdır. İndi biz tondan qrama çevirsək, buradan 10, 1, 0, buradan 2, 0, setnerdən kiloqrama, kiloqramdan qrama da 3, 0 yazacaq. Yəni, yekunda 6, 0 yazacaq. Bir tonumuz 1 milyon kiloqram olacaq. Yəni, çəkini də bu şəkildə tapa bilərik kütlə vahidlərini. Bir setneri, məsələn, çevirək biz, gəlin, qrama çevirək. Bir setnerdən kiloqrama 2, 0, 100, kiloqramdan qrama 3, 0, elədir 5, 0, qramdan milliqrama 3-0 da buradan əlavə edərəm. Yəni, milliqrama, hətta burada yazan milliqrama çevirə, yazdıq da bu şəkildə. Yəni, setnerdən milliqrama necə getdi? 2-0 buradan, 3-0 buradan, elədir 5-0, 3-0 da deməli, buradan bu ifadədən alındı. Yəni, bu şəkildə yazıb hamısını çevirə bilərsiniz. Deməli, bu günləri sizə çəkib vahidlərini, sizə ümumiyyətlə ölçü vahidlərini izahını verdim. Hər dörd, deməli, uzunluq, sahə, həcm və son olaraq çəkib vahidlərini, kütlə vahidlərini izahını verdim maddi şəkildə. İnşallah video izahın sizə kömək olar. Davamlı videolar üçün kanala abunə olmağı unutmayın. Deməli, hal-hazırda Nizami metrosu Kaspiyan Plaza 3-cü korpus 11-ci mərtəbə. Burada, deməli, İbtidari əziyyatdan Bakı Peşəkarlarda dərs deyirəm. Yəni, kursun adını yazıram burada. Kurs Bakı Peşəkarlar Akademiyasıdır. Hal-hazırda burada fəaliyyət göstərirəm. Gülər Hüseynovanın kursu. Və yeni iqtidari qruplarıma qeydiyyat davam edir. Həftənin 2-4-cü günü 9-da yeni qrupum artı fəaliyyət göstərir. 4-cü gün 2-ci dərs olacaq. Deməli, onlayn şəkildə də dərslər keçirəm, onlayn iqtidari əziyyat. 30 yanvar inşallah yeni qrupum başlayır. Deməli, 30 yanvar inşallah yeni qrupum başlayır. Həftənin 1-ci, 4-cü günləri saat 22:00-da olacaq. Əlavə nə sual olsa, qrupa yazılmaq istəsəniz, WhatsApp-la əlaqə 070-367-3222-dir. Yəni, bu nömrə ilə WhatsApp vasitəsilə əlaqə saxlaya bilərsiniz. İnşallah ki, deməli, videoların kömək olar. 2020-ci ildə olan dəyişikliklər İnşallah ki, sizlər üçün düşərli olar, nəticəniz yaxşı olar, Allah həziyyətinizi itirməsin, inşallah bütün fənləri yaxşı şəkildə mənimsəyib yazarsınız, Allah həziyyət çəkən həziyyətini itirməsin. Sağ olun, inşallah növbəti video dərslərdə görüşənə dək.